Eyüb müəllim, bir müddətdir ki, Qida Təhlükəsizliyi Agentliyi yaradılıb və fəaliyyət göstərilibdir. Bu qurumun fəaliyyətini necə dəyərləndirirsiniz? Bəli, mən bir ictimai təşkilat olaraq əlbəttə müəyyən dəyərləndirmə işini görə bilirik biz. Bizi deyərlər. İnsanların, qərar qəbilən insanların, fərman verən, sərəncam verən dövlət başçılarının, hükümət nümayəndələrinin çox yaxşı, əhəmiyyətli niyyətləri ola bilər öz xalq üçün. Lakin o niyyətlər, o fərmanlar əgər ictimai dəstək tapmazsa, o niyyət olaraq, şirin yox olaraq qalar. Gərək verilən fərmanlar, sərəncamlar insanların davranışında dəyişikliklər olsun və davranışların dəyişikliyi isə cəmiyyətdəki dəyişikliyə gətirir, çıxarır. Sadəcə olaraq dövlət qurumları yaradılıb, əgər bir iş görmürlərsə, artıq burada davranışların dəyişikliyi olur və dəyişiklik getirir. Çox əhəmiyyətli bir qurumdur. Azad istehlakçıların daim arzu etdiyi bir qurumdur, çünki Mərkəzi İcra Hakimiyyət Orqanı statusundadır. Heç bir İqtisadiyyat Nazirliyinə və digər bir nazirə tabi deyil. Biz bu qurumdan çox şey gözləyirik. Ölkə prezident tərəfindən təsdiq olunmuş bu qurumun əsasnaməsi kifayət qədər mükəmməldir. Çox ambisioz, Azərbaycan xalqı və eləcə də xarici istehlakçılar üçün çox əhəmiyyətli, ambisioz məsələlər qoyulub başlayan qidanın təhlükəsinin təmin olması sahəsində. Lakin bu qurum bu ilin yanvarından fəaliyyətə başlasa da ictimaiyyətlə kifayət qədər effektli əlaqələr qura bilməyibdi. Sanki dövlət vəzifəsinə təyin olunmuş insanların o dəqiqə cəmiyyətdən ayağı üzülür, qalxır göylərə, inə bilmirlər. Yəni biz dəfələrlə təhriblər vermişik ki, əməkdaşlıq edək, sizə kömək edək, təmənnası kömək edək və s. Lakin heç bir reaksiya olmuyordu. Hazırda Azad İstehlakçılar Birliyi həmin qurumun təşviqini aparan layihə həyata keçirir. Bu, prezident yanında qeyri-hükumət təşkilatlarının Dövlət Dəstək Şurasının maliyyələşdirdiyi bir kiçik layihədir. Biz rayonlarda həmin qurumun əsasnaməsini təbliğ edirik, insanları cəlləşdirməyə çalışırıq. Lakin əməkdaşlıq hələlik ki, alınmayıbdır. Və təhlükəli qidalar ölkənin əmtəə bazarına kifayət qədər var. Məsəl üçün, Bakıda təhsil 15 min dönərxana var. Dönərxanalarda böyük problemlər yaşanır. Dönərləri qanuni istehsal edib, minus 40 dərəcə şok dondurmadan keçirib, heyvana məxsus xəstəlikləri məhv edən bir sistemdən keçib, dönərxanaları çatdıran iki müəssisə var. Lakin 15 min dönərxanadan cəmi 100-ü buradan istifadə edir. Qalanlar təhlükəli qida hazırlayırlar, xüsusən gənclər bundan istifadə edir və s. Bir sözlə, qidanın təhlükəsizliyi məsələsi dünyanın heç bir ölkəsində tam həll olunmadığı kimi Azərbaycanda problem yaşanır. Bütün hallarda biz Qida Təhlükəsizliyi Agentliyində çox işlər gözləyirik və mən həmişə demişəm onlara, onlar, yəni həmin agentlik tarladan istehlakçının masasına qədər qidanın zəncirini izləməlidir. Bu saat kəndçi tarlada kənd təsərrüfatı məhsullarını əkən zaman kifayət qədər gübrələrdən istifadə edir. Onları məsləhət vermək lazımdır ki, zəhərlənməsinlər torpağı və bitkiləri. Lakin Qida Təhlükəsizliyi Agentliyi hələ ki, nəzər işlərlə məşğul olur. Çünki günlərin birində onlar praktik işlərinə keçəcəklər. Və mən yay aylarında, mövsümdə bizdə olan xüsusi cihazla onların işini monitoring yapacağım. Yəni, xüsusi testlərlə, nitratlarla nə qədər zəhərlənib qidalar, onun açıq testini yapacağım və işlərini qiymətləndirəcəyik. Eyüb müəllim, havaların temperaturu artması, dondurmaların tələbatı artırır və biz ötən illərə baxanda fərqindəyik ki, dondurmadan zəhərlənənlərin sayı yetərincədir. Nəyə diqqət etmək lazımdır? Bəli, artıq istilər düşüktür. Dondurmalarla hər gün 2-3 telefon zəhərləri daxil olur əhalidən. Əhali şübhələnirlər, bəzi dondurmalardan təəssüflər olsun ki, Nazirlər Kabinetinin 94 sayılı qərarına görə bir çox hüquqi sənədlərə görə Azərbaycan əmtəə bazarında satılan bütün mallar, o cümlədən dondurmalar milli dildə markalanmalıdır. Lakin dondurmaların təxminən 30% milli dildə markalanmayıb, əhali məlumat ala bilmir. Bəzən onun yararlılıq müddəti son istifadə tarixində müəyyən edə bilmirlər. Ona görə şikayətlər gəlir. Əhali birinci onun yararlılıq müddətinə baxmalıdır, buraxılma tarixinə baxmalıdır. Əgər dondurmanın qabığı, yəni pükürüşü əzilibsə, bu deməkdir temperatur riskdən düşüktür, dondurma artıq çirklənibdir. Belə dondurma almaqdan imtina etmək lazımdır. Dondurmanı istehlak etdikdə, dilin üstə qoyduqda o
təzə qaymaq dadı verməlidir. Əgər boğazda acılıq verirsə, bu demək dondurmanın tərkibinə standartın əksinə olaraq kərə yağı əvəzinə bitki yağları, margarinlər vasitələri qarışdırılıbdır. Bütün hallarda istehlakçının hüququ var ki, dondurmanın sertifikatlarını tələb etsin, onun buraxılma çağırıqları, soyadı müddətini göstərən sənədləri tələb etsin və satıcı onu göstərməyə borçludur. Dondurmanın bir dəfəyə 200 qramdan çox yemək məsləhət görülmür. Çox yeyərsə birdən-birə bədən temperaturu aşağı düşə bilər, hətta insan dünyasını dəyişə bilər. Ona görə çox diqqətli olmaq lazımdır. Eymən, bir müddətdir ki, sahibkarların yoxlanılması prosesi dayanıbdır. Bu, istilaçlıların hansı yuqların pozulmasına səbəb olur? Belə bir şikayətlər daxil olmasa ki, istilaçlı yuqların pozulmasına bağlı. Bəli. Və isə şikayətlər hansı sayına bağlı? Bəli. Bir neçə il öncə ölkə prezidenti sahibkarlığın yoxlanmasını qadağan etdi. Bu, çox yaxşı bir hal idi. Cənab prezident bu qərarı verəndə düşünürdü ki, qiymətlər aşağı düşəcək, sahibkarların ödədiyi izafi xərclər, verdiyi rüşvətlər sıfır inəcəkdi və qiymətlər aşağı düşəcək. Təəssüflər olsun ki, belə olmadı. Sadəcə olaraq sahibkarlar bu vəziyyətdən su istifadə etdilər. Bizi hər gün gələn çox sayılı şikayətlərin analizi göstərir ki, sahibkarlar istehlakçılar hüquqlarını necə deyərlər, üfüqü və şaqırıcı şəkildə pozurlar hər cürə. Ən çox şikayətlər mürəkkəb texniki vasitələrdən gəlir. Telefon aparatları, kompüterlər və s. mobil telefonlardan, xüsusən internet üzərinə alınmış telefonlarda böyük problemlər yaşanır. Servis xidmətlərindən həddindən artıq böyük şikayətlər gəlir. Bəzən və istehlakçı aldığı telefon 2 saatdan sonra nəsə bir funksiyasını dəyişmək istəyir, onun tələbatını ödəmir. Servis özü oradan üzünü o tərəfə çevirir, üstə bir xət çəkir, deyirsən bunu cızmısan və istehlakçı sübut edə bilir. Son günlər ardıcıl şikayət gəlir Zara dükanlar şəbəkəsindən. Məlum olur ki, bunlar istehlakçı hüquqlarına qətiyyən əməl etmirlər və bütün hallarda dövlət orqanlarının işə qarışmasını istəyirlər. Ən böyük, yəni mürəkkəb texniki mallardan ən böyük şikayət şəbəkəsi Kontakt.com və Bakı Elektronikstəndir. Bunların prinsipi belədir. Pulunu verdin mənə, iti cəhənnəmə. Mal xarab olur, servisə getmək lazımdır. Ümumiyyətlə istehlakçı nə telefonuna cavab verirlər, nə qəbul edirlər və s. Yəni, bizə gələn şikayətlərimiz 80% illər boyudur danışıq yolunu həll edirik. Bu iki ticarət şəbəkəsi ilə danışıq yolunu heç bir şey həll etmək mümkün olmur. Bütün hallarda dövlət orqanlarına məktublar göndəririk, onlar da cavab verirlər, git məhkəməyə müraciət edək. Belə çıxır ki, istehlakçı hüquqlarını qoruyan dövlət orqanı 144 ştatla əhali məhkəməyə göndərmək üçün aşağılırlar. Bu, çox arzu olunması halıdır. Yer gəlmişkən, bu yaxınlarda qida ilə bağlı bir şikayət olmuşdu. Qida Təhlükəsizliyi Agentliyinə göndərdim. Onlar da uzun bir məktub yazıb, axırda yazır ki, məsləhət görürük, məhkəməyə müraciət olsun. Və sonunda dövlət orqanı nəyə lazımdır? Biz bu işlərdən çox narahatıq. Çox kimlər etməyin, çox sağ olun. Çox həssas məqamlara toxundu, həssas problemlərə toxundu. Minnətlərə sağ olun. Təşəkkür edəm, sağ olun.